Bakı Şəhər Prokurorluğunun Prokurorluqda İstintaqa Nəzarət Şöbəsinin prokuroru 1983-cü il təvəllüdlü Müşfiq Orucoğlu Abdullayevin ölümü ilə nəticələnən qəza barədə cinayət işi açılıb. Qafqaz İnfo xəbər verir ki, faktla bağlı Yevlax rayon prokurorluğunda cinayət məcəlləsinin 263.2-ci yol hərəkəti və ya nəqliyyat vasitəsinin istismar qaydalarının pozulması ölümlə nəticələndikdə maddəsi ilə cinayət işi başlanıb. Bildirilib ki, hadisə dünən sübh vaxtı Bakı-Qazax magistralının 289.4-cü kilometrliyində baş verib. Müşfiq Abdullayev Gəncədəki evindən çıxaraq Lexus markalı 10 MA 133 dövlət qeydiyyat nişanlı avtomobili ilə Bakı istiqamətində hərəkət edirmiş. Saat 06:15 radələrində avtomobil Yevlax rayon ərazisində hərəkətdə olarkən onu idarə etməsindən çıxaraq aşıb. Nəticədə Müşfiq Abdullayev aldığı xəsarətlərdən hadisə yerindəcə ölübdür. İlkin ehtimala görə qəza prokurorun yuxulu olması səbəbindən baş verib. Hazırda istintaq tədbirləri davam etdirilir. Məlumat üçün qeyd edək ki, Müşfiq Abdullayev Kənd Təsərrüfatı Nazirinin sabiq müavini, Şəmkirin keçmiş icra başçısı Aslan Aslanovun və Ağstafanın sabiq polis rəisi Elsəvər Aslanovun bacısının oğludur.